hadisəsindən sonra mən gözlədim ki, cavab gələcək, amma təəssüf ki, cavab gəlmədi. Bax, sizin o kitabda 1920-ci ilin dekabr ayının 1-də məşhur Nəriman Nərmanovun çıxışı var. Zəngəzurun və bir neçə ərazilərin Ermənistan SSR-nə verilməsi. Bu suala cavab tapa bilmədik. Amma halbuki bu aprel hadisələrinin birbaşa nəticəsi idi. 28 mayda elan elədilər Tiflisdə ki, Azərbaycan müstəqil. 29 mayda 18-ci ildə İrəvan şəhərini verdilər Ermənistana ki, onların paytaxtı yoxdur. Bunlar Milli Şura verdi bunu. Öyle gəlirəm, oraya çıxıram da. O, rəsmi qaydada o İrəvan şəhəri veriləndə Ermənistana, erməni daşnaqları onlarla ruhlanaraq Zəngəzurdu və ona yaxın bütün, hamısını zəbt elədilər. Yəni, Nərmanov uca gələndə artıq uca orada, nə cür bizdə püsat işxal olmaz torpaqlarda ermənilər oturub, həmin şeydir. Yəni, o vaxtı uca Sovet hakimiyyəti qurulanda artıq uca ermənilər oranı zəbt eləmişdilər. Söhbət bununla gedir və Müsavat hakimiyyəti bunun qarşısını ala bilmirdi. Məsələ buradadır. Mən sizin sözünüzün qeyri dəqiq olduğunu bir daha diqqətə çatdırmaq istəyirəm. Siz tarixdə olanı qoymuşsunuz bir tərəfə. Yo, arzu və xəyallarınızı, cəmaata çatdırmaq istəyirsiniz. 115 dənə yox. Mən sizi qulaq asdım, öz sözümü də verdim. İndi mənə qulaq asın. İndi mənə qulaq asın. 1918-ci ildə ağsaqqal qulaq as. 1918-ci ildə Azərbaycanın istiqlalı elan ediləndə siz qulaq asın mənə. Siz bayaqdan kimə qurtarmamışam. Buyur, sözünü deyin yaxşı. 115 dənə kənd dağıldı. 115 dənə. Bu, Müsavat hakimiyyətinin dövründə olan bu rəqəmlərdir. 7000 dənə adam həlak oldu. Yəni, mənbəyini mən sizə deyərəm onu. Siz bilirsiniz axı. Mən sizə yenə fakt göstərirəm. Mən icazə olar, Elçin bəy, mənə söz verirsiniz, axsaqqala hürmət elədim, mən öz mövqeyimi verdim ona. Mən sizə nə göstərirəm? Yox, qulaq sizə, mən faktla danışıram. Siz neysə arzu istəyirəm. Mən də faktla danışıram. Yox, sizdə əlində xəritəsidir. Təqvim xəritə. Hə, bura baxın, qardaş, bayaqda danışdığım yalan şeylər danışsın. Xəritəyə bax. Zəngəzur Azərbaycan Cumhuriyyətinin ərazisidir burada. Xəritədə. Bax da xəritə göstərim. Və mən sənə nə göstərim inanasan? Xəritə göstərim inanmırsan. Sənət göstərim inanmırsan. Nə göstərim sənə? Qulaq asın. Mən sizə qulaq asdım. Axsaqqal mənim. Bir şey deyək. Qulaq asın. Qulaq asın. Mən sizə qulaq asdım. Axsaqqal mənə qulaq as. Qulaq as. Mən sənə xəritə göstərirəm. 18-20-ci illərin Ermənistan hökuməti 1918-ci ildə cəmi 9000 kvadrat kilometr ərazi ilə yaradılmışdı. İndi qulaq asın. Amma 1920-ci ildə noyabr ayının 29-unda Ermənistanda Sovet hökuməti hakimiyyətə gələndən sonra Ermənistan birdən-birə ərazisi 28000 kvadrat kilometr oldu. Bəli. Və 1988-ci ildə artıq bu çatmışdı 30000 kvadrat kilometrə. İkincisi, Elçin bəy, ikincisi mən fikrimi davam etdirirəm. İkincisi, 1918-ci ildə qulaq asın. 1918-ci ildə Zəngəzur da daxil olmaqla, Qarabağ da daxil olmaqla, Şuşa, Cəbrayıl bütün bu ərazilər daxil olmaqla o dövrdə Qarabağ general-qubernatorluğu yaradılmışdı və Xosrov bəy Sultanov həmin ərazinin general-qubernatoru təyin edilmişdi. Mən bir daha təkrar edirəm. Zəngəzur da orada axıb. Bəli, bəli, bəli. Yəni demək istəyirəm ki, bu Gorus, Siyan bu ərazilər Demokratik Respublikanın dövründə 31 mart hadisələrini araşdıran komissiyada Zəngəzurla bağlı hesabatlar var. Zəngəzurla bağlı tamamilə doğrudur. Fövqəladə istintaq komissiyası yaradılmışdı. O vaxtlar Xəlil bəy Xasməmmədovun başçılığı altında və Zəngəzur Azərbaycanın ərazisi kimi o vaxtları təqdim edilmişdi. Bir neçə zonalar vardı Zəngəzurda. Ora mübahisəli ərazi kimi daxil edilmişdi ki, bu sonradan mübahisəli bir ərazi kimi Ermənistan və Azərbaycan respublikalarının başçıları arasında danışıq obyektinə çevriləcək. Yəni demək istəyirəm ki, 114000 kvadrat kilometrlik ərazidə Azərbaycan Xalq Cümhuriyyəti mövcud idi.